Son günlər Ermənistan ordusu Azərbaycanla şərti sərhəddə yenidən fəallaşıb. Son 3 günün məlumatlarına nəzər salsaq görərik ki, Ermənistan ordusu avqustun 16-sı və 18-də Naxçıvan, avqustun 19-da isə Kəlbəcər istiqamətində ordumuzun mövqelərini atıcı silahlardan atəşə tutub. Təbii ki, bölmələrimiz cavab tədbirləri görüb. Bundan başqa avqustun 19-da Ermənistan silahlı qüvvələrinə məxsus kvadrokopter Görüs rayonunun Burun yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun üzbəüz mövqeləri üzərində kəşfiyyat uçuşları həyata keçirməyə cəhd göstərib. Göründüyü kimi qərbin silahlandırdığı, sülhdən qaçışa təhrik etdiyi Ermənistan tapşırıqları dırnaqarası uğurla yerinə yetirir. İrəvan bir tərəfdən sülh bəyanatları verir, özünü sülh sazişi imzalamağa yaxın kimi göstərməyə çalışır, bir tərəfdən isə bosslarının əmri ilə mütəmadə olaraq ordumuzun mövqelərini atəş altında saxlayır. Əli tətikdə dırnaqarası sülh tərəfdarı uzun müddətdir ki, riyakarlıqla məşğuldur. Rəsmi İrəvanın konkret nə istədiyini anlamaq çətindir. Onun sülh yoxsa müharibə istədiyini müəyyənləşdirmək çətin olsa da aydındır ki, Ermənistana silah verənlər İrəvanı sülhə yaxınlaşmağa qoymur. İrəvandan sülh bəyanatları səslənən kimi bəzi qərb ölkələri onu yenidən qarşı durmaya çəkir. Musiqini pul verənin sifariş etdiyini nəzərə alsaq, Ermənistan da sifarişli repertuardan kənara çıxa bilmir. Sadəcə olaraq Ermənistan bir şeyi nəzərə almır ki, bölgədən uzaq sifarişçilər onu yeni fəlakətə sürüklüyürlər. Bu müharibə donorları ermənilərin növbəti qeyri-bərabər qarşı durmaya çəkməklə Ermənistan üçün yeni fəlakətlər ssenarisi yazır, 4 ildir özünə gələ bilməyən bu ölkəni daha da çətin vəziyyətə salır.